Əsas can sağlamlığıdır. Sağlam qidalanma buna kömək ola bilər. Bu dəfə sualımızı həkim dietoloq Şəhriyə Əhmədova cavablandırır. Arıqlama çaylarının faydası var? Təbii ki, yoxdur. Arıqlama çaylarının əksinə zərəri var orqanizm üçün. Arıqlama çayları bizim bağırsaqlarımızın mikroflorasını pozur. Ancaq ki biz onu sonra aylarla müalicə edib bərpa edə bilmirik nə qidalanma üsulu ilə, nə də beləlikdə qidalarla. Xroniki hala keçdikdə lap çətinləşir bu arıqlama çayları. Biliriki Sena var tərkibində, Sena bitkisi hansı ki bizim bağırsağın mikroflorasını tamamilə korlayır. Ona görə də arıqlama çaylarının əksinə zərəri var orqanizmə. Mə heç bir halda tövsiyə etmirəm. Hətta arıqlama çayları orqanizmdən yağı azad etmir. Əksinə bizim bağırsaqda toplanan çıxlaqlardan azad edir orqanizmi. Çəkidi bilər ki 1 kilo 2 kilo biz fərq görürük elə bilirik arıqladıq amma mütəmadi olaraq bu çayı içdikdə hətta biz görürük ki müəyyən bir günlərdən sonra bizim orqanizmda çəki azalması belə baş vermir